Ağdaşın Pirəyir kənd sakinləri hektarlarla örüş sahələrindən istifadə edə bilmədiklərini, onlara məxsus olan torpaqların şəxsi istifadəyə verildiyini deyirlər. Uzun illərdir davam edən vəziyyət nəticəsində kənd sakinləri malqaralarını otarmağa yer tapa bilmirlər. Buna səbəb nədir? Ətraflı bölgə müxbirimiz Vahid Fəxri danışacaq. İzləyək. Pirəyir kənd sakinlərinin ümumi kütləvi narazılığına səbəb olan və zəbt olunmuş, daha doğrusu zəbt olunduğu iddia edilən örüş sahəsinin bir hissəsindəyik. Hal-hazırda vətəndaşlarla əraziyə baxış keçiririk. Onlar qeyd edirlər ki, kənd sakinlərinə məxsus olan örüş sahəsi rayonun başqa kənd sakini tərəfindən hər hansı bir yolla zəbt olunub və illərdir ki, həmin şəxs tərəfindən əkilir və nəticədə kənddə olan 4000-ə yaxın iri və xırda buynuzlu heyvanlar otlaq sahələrinə aparıla bilmir ki, bu da öz növbəsində kənd təsərrüfatına, maldarlığa öz mənfi təsirini göstərir. 90-cı illərdə aparılan torpaq islahatı zamanı kənd sakinlərinin razılığı ilə hər birinin pay torpağından az-az ayrılaraq ümumi örüş sahəsi kimi müəyyənləşdirilib. Orta hesabla 100 hektara yaxın örüş sahəsindən söhbət gedir. Sonralar həmin ərazilərin şəxsi istifadəsi üçün hansısa bir sahibkara verildiyini bildirirlər. Nəticədə sakinlər malqaranı örüşə çıxara bilmədiklərindən həyətyanı sahələrinə baxmalı olurlar ki, bu da həm 2-3 qat çox xərc tələb edir, həm də məhsuldarlığın qarşısını alır. Quru yaman yerdir, bax bu dəynək çıxmış yerdir, süt çağa bilərəm, yox. Dolana bilmirəm, bayaqdan qatıq olur, süt olurdu, yağ olurdu, dolanırdı camahat. Bələdiyyə bizə ayırdığı torpaqdan biz heç nə bəhrələnmirik. Bir dənə bəhərsin adında bir şəxs deyil. Girib bir qrup insanlardan əlaqələr, rola, deyir 100 min mat, desə 100 min mat verəcəm. 200 min mat desə 200 min mat verəcəm. Torpaq məndir. İslahat gedəndən sonra bizim o torpaqlar Kərimov Bəhərçin Qaraoğlu tərəfindən tam zəhd olunurdu. Biz o tərəfləri hərlənə bilmirik. Getdi bizə, cərmə ilətdirdi 2000. Fevral ayında yerdə ot var, un otunu, yoncasını güya batırıbdı. Kəndin icra nümayəndəsi Elsəvər Hacıyev məsələnin onlara yox, bələdiyyəyə aid olduğunu, amma hal-hazırda kənd bələdiyyəsində rəsmi nümayəndə olmadığını bildirdi. Bizdə bələdiyyə yoxdur, ona indi bələdiyyə keçiriləcəkdir, bələdiyyəsi bunun yoxdur, müvəqqəti hələlik yandırılıbdır. İndi o... Yəni o torpaqlar bələdiyyə mülkiyyətindədir, onun icra nümayəndəliyinin aidiyyəsi yoxdur. Rayon icra hakimiyyəti isə icra nümayəndəsinin sözünü təsdiq etmədi. Əksinə, bələdiyyə orqanında işçilərin olduğunu dedilər və çox çəkmədi ki, qurumdan bizimlə əlaqə saxladılar. 15 şəxslər 90 çocuq torpaq, Kərimov Bəhərçin Qaraoğlu adına özəlləşirdi. Kim tərəfindən özəlləşdirib, necə özəlləşdirib? 2007-ci il olan bələdiyyə tərəfindən, Pirəli bələdiyyə tərəfindən. Biz xahiş edirik ki, Ağdaşların icra nümayəndələri, bələdiyyə, 17 Yevlasali İdarənin, Ağdaşların Şöbəsinin müdürü və digərlərinin və qanunsuz əməllərinin xarşılığı qarşısı alınsın. O verilmiş şəxsa sənətlər kimlər tərəfindən verilir? Həmin şəxslər dövlət qarşısında cinayət məsuliyyətinə cəlb olunsunlar və xalqımızın, bu cəmaatımızın malqara örüşü geri qaytarsın. Sakinlər mövcud vəziyyətin 21 ildir davam etdiyini deyirlər. Ümid edirik ki, aidiyyatı qurumlar məsələni ən qısa zamanda diqqəti götürəcək və lazımi qərarlar qəbul edəcəkdir. Beləcə, narazılıqların aradan qalxması üçün 21 il daha gözləməli olmazlar. Mövzu diqqətimizdə qalacaq. Vahid Fəxri, Səbinə Siyablı, Space Xəbər, Ağdaş.